Cosmin Frasnescu. Pițurca. Elnur Abdullayev. Doman. Mureşan uzaq məsafədən qapıya doğru zərbə və top qapının yanından meydanı tərk etdi. Skarlatake. Benuahi top ələ keçirir. Qapıya doğru zərbə və top qapının yanından meydanı tərk etdi. Zohair Benuahi. Azal komandasının hücumçusu. Qüvvətli zərbə ilə. Opara. Julius Vobay. Qapıya doğru zərbə və top son anda Cahangir Əsənzadədən meydanı tərk edir. Çox qüvvətli zərbə indirmişdi. Sol ayaq ilə qapının uzaq küncünü. 14-cü dəqiqəsi gedir. Elnur Abdullayev. Vobay. Qapı qarşı ötürmə. Qapıya doğru zərbə ola bilər. Frasinescu. Hücum davam edir. Opara. Geriyə doğru ötürmə. Elnur Alaverdiyevin zərbəsi. Vobay. Qapıya doğru zərbə bu dəfə. Cahangir Əsənzadə. Topu tutur və Xəzər Lənkəranın təhlükəli hücumunun qarşısını kəsir. Usimen Duka indi. Künc nöqtəsində yaxın bir yerdə. Yerdə qalıb. Pitsurka qapı qarşı ötürmə. Qapıya doğru zərbə alınacaq. Son anda müdafiəçilər topu meydandan çıxarırlar. Hücum sol cinahdan davam edir. Qapı qarşı ötürmə. Usimen Duka. Müdafiədə yaxşı oynayır və Xəzər futbolçuları yenidən top ələ keçirirlər. Elnur Abdullayev. Qapıya doğru zərbə. Top qapının üstündən meydanı tərk edir. Xəzər Lənkəran komandasının yeni transferi. Elnur Abdullayev. Qol vurmağa çalışır. Mirça Rednikin yetirmələri. Vobay. Julius Vobay rəqibini keçir. Qapıya doğru zərbə. Top qapının yanından meydanı tərk etdi. Julius Vobay. Vobay. İrəli doğru ötürmə. Emeka Opara. Topu qəbul edir. Qapıya doğru zərbə. Cahangir Əsənzadə yaxşı oynayır. Emeka Opara bir qədər tez zərbə indirməyə qərar aldı. Ancaq bu dəfə də Ceylər Masçın. 47-ci dəqiqəsi başlayıb. Qapıya doğru zərbə. Ən güclü yarımda beşlərdən biri olduğunu söyləmişdi məsələrcılar Elnur Abdullayevin. Onun qüvvətli zərbəsindən sonra isə top. Mirko Bunyevçeviç onun qarşısını kəsməyə çalışırdı. Abdullayev qüvvətli zərbə indirir və top qapıdan keçir. Müdafə xəttində daha inamlı oynamasını istəyir Kamran Ağayev. Qapı qarşı ötürmə. Qapıya doğru zərbə və top qapıdan keçir. Görüşün 57-ci dəqiqəsində azal futbolçuları oyunda hesabı bərabərləşdirirlər. Qolun müəllifi Usim Enduk olur, əziz tamaşaçılar və Lənkəran şəhər stadionunda hesab bərabərləşir. Təşkilatı bir daha izləyirik. Usim Endukanın zərbəsindən sonra bir qədər Xəzər Lənkəran futbolçuları bir-birlərini aşırı çəkilmədilər və bu anda artıq top qapıdan keçdi. Son anda top Bruno Simao-ya dəymişdi və Usimin Andrey Mureşan indi topu ələ gözündə saxlayır. Qapı qarşı ötürmə, Cahangir Əsənzadə topu. İki cəhdə topu tutmağı bacardı və yan xətt hakimi bu epizodda bayrağını artıq işarə verir. Qapı qarşı ötürmə, qapıya doğru zərbə və top qapının üstündən meydanı tərk etdi. Viktoriya Pitsurka oyunu davam etdirdi. Fariz Yusufov, Vobay, qapıya doğru zərbə. Cahangir Əsənzadə topu meydandan çıxarır. Azal komandasının qapıçısı bu epizodda yaxşı oynayır və Törünçələrinin hesabı ileri çıxaran futbolçu kimsə zərbəni yerə yetirir. Qapı qarşı ötürmə. Qapıya doğru zərbə. Görüşün 77-ci dəqiqəsində Xəzər Lənkəran yerdən hesabı ileri çıxarır. Meydan sahibləri növbəti dəfə Azərbaycan qapısına yol tapdılar və Lənkəran qapısı keçdilər. Çox sevindim. Maçın 78-ci dəqiqəsi artıq başlamışdı və Lənkəranlı futbolçular yenidən hesabda irəli çıxırlar. Görək qolu kim qapıdan keçirdi? Elnur Abdullayevin. 2-3
oyun zərbəsində götürdüyü topu başla. Hücuma qoşulan Frasinesco qapıdan keçir, müdafiəçi.